Fransa Senatında Qondarma Dağlıq Qarabağ Respublikasının tanınmasına dair qəbul olunan tövsiyə xarakterli qətnamə layihəsinə azərbaycanlı ziyalılar etiraz edir. Onlar bu qətnaməni kağız parçası adlandırır və bunu böyük mədəniyyətə sahib bir xalq üçün utanç verici addım hesab edirlər. Mən bu qərarı çox soyuqqanlıqla qəbul eləmişim. Yala prezidentin köməkçisi Hikmət bəy yaxşı dedi. Bu bir parça kağızdır. Mən əlavə eləyərdim ki, bu tualet kağızına biraz bənzəyir. Mən Fransa diplomatlarla çox görüşmüşəm. Bu illər ərzində Minsk qrupunun üzvü bir Fransanın nümayəndəsi idi. Biz dəfələrlə görüşürdük bu icmanın binasında. Bizim icma həmişə mətəl qalırdı bu fransız diplomatları. Qeyri-səmimlik, yalan, özünü çox aktiv göstərən, amma nəticədə sıfır kimi diplomatlar. Mən görürdüm, onların fəaliyyəti sıfır idi. Və bu bütün illər ərzində açıq erməni dəstək eləyən Fransa, heç mən mətəl də qalmamışam. Sadəcə bu qeyri-qanuni bir kağızdır. Macron özü və Xarici İşlər Nazirliyi təsdiq elədi ki, bu qeyri-mümkündür. Fransa heç vaxt. Bir de sual olmalıdır, kimi tanımaq? Stepanakert'in meri, onu tanımaq bir dövlət kimi. Bu gülməlidir, bu Fransa üçün təhqirdir. O boyda ölkədir, o boyda mədəniyyət var, tarix var. Belə bilirsiniz, son vaxtlar Fransanın prezidentləri bir-birindən nə deyim, biyabırçılıq figuralardır. O Hollande da, Macron da, Sarkozy da hamsı. Ona görə mən yenə deyirəm, mən bunu çox soğuqqanlılıqla qəbul edirəm, heç əhəmiyyət verməyir. Sadəcə bilirsiniz, o bizi qıcıqlandırmaq üçün eləyirlər, amma öz sözünü Azərbaycan əskəri dedi. Fransada bundan toydan sonra nağara olur, gülməlidir. Mənə də gəlir ki, bu biabırçı bir qərardır. Çünki Fransa həmişə fərq bilir ki, o demokratiyanın təməlini qoyan ölkələrdən biridir. Və belə antidemokratik, belə yalancı, belə əsasız bir qərar qəbul ediblər. Bu da ondan ilə gəlir ki, gördüm, birincisi orada erməni lobbisinin təsiri güclüdür. Biz bilirik ki, orada 600 min erməni yaşayırlar, aktiv şeydirlər, fəaliyyət göstərirlər. İkinci də bu tək Azərbaycana yox, Türkiyə olan düşmançılıqdır. Çünki bilirsiniz, Fransa ilə Türkiyənin də arasında problemlər var. Ona görə bu bir bahanə kimi bundan istifadə ediblər. Mənasız bir qərar qəbul ediblər. Çünki nə Dağlıq Qarabağ Respublikası var, nə də ki, onu tanımaq üçün əsas var. Nə kimi tanıyacaqsan, olmayan şeyini ki, tanımaq olar. Ona görə boş bir şeydir. Mənə elə gəlir ki, artıq Fransa hökuməti də başa düşüb ki, bu Fransa xeyrinə deyir. Ona görə Xarici İşlər Nazirinin nümayəndəsi orada çıxış edib ki, bu qərarı qəbul eləməyib, bu Fransa xeyrinə deyir. Qəbul edirlər tövsiyə kimi, amma heç bir onun əhəmiyyəti yoxdur, çünki hökumət yəqin ki, belə bir qərara əməl eləməyəcək. Qeyd edək ki, Fransa Senatı hökuməti dırnaqarası Dağlıq Qarabağ Respublikasını tanımağa çağıran tövsiyə xarakterli qətnamə qəbul edib. Sənədi 305 senator dəstəkləyib, yalnız bir nəfər əleyhinə səs verib.